Bu iki mütəəssifane birlikdə yerdə əziz cavanlarımızın mən əllərini öpürəm ki, göylüm istəyir buyurarlar. Birlikdə yerdəki tərəf götürüb atın nəlin vurur qapısına, atın nəlin, ne bilirəm, plak eləyir salır boynuna, atın nəlin qapısının ağzında, məğazəsində vurubdur yerə. Deyir, ah, hər kəs buradan rədd olsa, əmnidədir. Bu hardan qalıbdır? İmam-ı Səccad əleyhissalam buyurur, 10 dənə ata tazə nəl vurdular cənazələrin üstündən çatbağa. Xoş, bunları eşitmişik. Amma cəlibi budur. Deyirlər, ha, hardan bilək ki, Yəzidin bərabərində bizlərə benamı ələmdar deyilib və bizə caizə veriləcək. Dedi, əgər siz Yəzid də biləsiz, ələmdarsiz, olar ki, bu 10 dənə ata tazə nəl vurdular, cənazənin üstündən çapdılar, o nəlləri çıxadacaqsınız, qapılarıza vuracaqsınız. Zaman iki stillər gedələr Şamə, Zeynəb-i Kobra səlamullah əleyhə de gördüm İmam Səccad, belə hay-hayla ağladı, yeridim qabağa, Səccadın bala, nə oldu sənə? Dedəmə, dön o qapılara bax, həmin atın nəlləridir ki, cənazənin üstündə çapdılar, indi vırıblar qapıya ki, yəni biz Yəzidin ələmdarıyıq. Bizim vəyin yəkadul ləzinə varımızdır, Qur'an varımızdır. Hazreti Ay qəraəti səlləməhullah, Allah vücudun bir bəla eləsin inşallah. O şübhələr ki zihnimə gəlir ərz edirəm. Dedi, dedi, bəli, getdik biz Ərəbistana. Orada gətirdilər Qur'anı, aldı məndən. Alandan sonra Qur'anı öpdü. Dedim, bu Qur'anı niyə öpdün sən? Dedi, mən bu Qur'anın cildini öpürəm içində yazılan ayələrə görə. Dedi, bizə demeyin siz şirk əncam verirsiniz. Biz də İmam Hüseynin qəbrinin zərhini öpürük içində yatan Hüseynə görə. Ah, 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 ah.